Bakıda restoranda dava düşüb. Hadisə Nizami rayonu ərazisində yerləşən Şuşa qalası restoranında baş verib. Təbriz Məmmədov qardaşı Nizam Məmmədovla birlikdə gecə saat 23 radələrində ictimai qaydanı pozaraq Siraj Mustafayevə yumruq və təpiklə zərbələr vuraraq xəsarət getiriblər. Qardaşlar saxlanılıb, faktla bağlı cinayət məcəlləsinin 221-ci xulqanlıq maddəsi ilə cinayət işi başlanıb. Hacıqabıl rayonunda intihar hadisəsi baş verib. Rayonun Talış kəndində 30 yaşlı Pərvin Səxavətoğlu Bağırov yaşadığı evin qarşısındakı çardaqdan özünü asıb. İntiharın səbəbləri hələlik məlum deyil. Höfstan qəsəbəsində baş verən qətl hadisəsinin təfərrüatları məlum olub. Bakı Xanov qəsəbəsində avtomobillə yolun kənarında dayanmış Çərkəz Ələskərova tanımadığı bir neçə nəfər yaxınlaşaraq onları Höfstan qəsəbəsinə aparmalarını xahiş edib. Ünvana çatanda sürücü ilə sərnişinlər arasında dava düşüb. Dava zamanı sərnişinlərdən biri sürücünün boğazını kəsərək qətlə yetirib. Hadisədən sonra cinayət törədənlər avtomobili götürərək qaçıblar. Qətlə yetirilən şəxs tikintidə fəhlə işləyirmiş. Onun bir az yaşlı övladının olduğu bildirilir. Faktla bağlı cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Nərimanov rayon polis idarəsinin inzibati saxlanma məntəqəsində ölüm hadisəsi baş verib. Məhkəmə qərarı ilə barəsində 30 sutka inzibati həbs tənbih tədbiri olunan, əvvəllər cinayət məcəlləsinin 178-ci dələ düzülüb, 234-cü qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorların hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma və göndərmə və ya satma maddələri ilə 4 dəfə məhkum olunan narkotik alicəsi 47 yaşlı Elşad Seyidovun qəfil halı pisləşdiyi üçün polis əməkdaşları təcili tibbi yardım çağırıb. Tibbi səylərə baxmayaraq o ölüb. Ölüm faktı ilə əlaqədar məhkəmə tibbi ekspertizası təyin edilib. Ekspertlər, prokurorluq əməkdaşları meyidin baxış zamanı baxış keçirib, ilkin xarici müayinə zamanı meyid üzərində hər hansı bir xəsarət aşkar edilməyib. Sabirabad rayonunda isə intihar hadisəsi baş verib. Rayon sakini 66 yaşlı Mələk Xəliyeva qardaşının evinin həyətində özünü asıb. Mələk Xəliyevanın psixoloji problemləri olub. Lənkəranda şəhid Ali Üzüdünün çantasından pul oğurlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə Astara sakini Vətən müharibəsinin şəhidi bacısı olan qadın polisə müraciət edərək Lənkəran şəhəri mərkəzi bazar ərazisində olarkən çantasındakı pulu cibgirlik yolu ilə oğurlandığını bildirib. Lənkəran şəhər rayon polis şöbəsi əməkdaşlarının isti izlərlə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində faktı törətməkdə şübhəli bilinən rayon sakini Seymur Məhərrəmov müəyyən edilərək saxlanılıb. Şəxsi axtarış zamanı ondan heroin aşkar olunaraq götürülüb.